Asil insanı düşündüren en mühim suallardan biri ve belki de birincisi insanın ve ümumiyyətcə bəşəriyyətin yaradılışıdır. Əsrlər boyu elm adamları bu suala cavab axtarıblar. Hal-hazırda yaradılışla bağlı fərqli yanaşmalar mövcuddur. Onlardan ən çox yayılanları isə səmavi dinlərin müqəddəs kitablarında yaradılışla bağlı deyilənlər, darvinizm və böyük partlayış nəzəriyyəsidir. Bəs görəsən, əsil gerçək nədir? Yaradılışla bağlı şifrələr açılacaq. Bu dəfə bu haqda Fəlsəfə İnstitutunun elmi işçisi Məhəmməd Cəbrayılov, tarix elmlər doktoru Namiq Musalı və ilahiyyatçı Eyşad Miri danışacaq. Yaradılış. Ümumiyyətlə, insan doğuşundan, özünü dərk etdiyindən, onu maraqlandıran ən vacib suallardan biri də dünyanın yaranması və ümumiyyətlə insanın yaranması məsələsidir. Yəni, insan və dünya necə yarandı? Məsələn, müxtəlif yanaşmalar var. Bizim üçün də ən önəmli İslamlı yanaşmadır. Yəni, ilahiyyatçının bu məsələyə yanaşmasıdır ki, Adəm Həvva hekayəsi təbii ki, zamanlı kitablarda ən populyar bir mövzudur. Və ümumiyyətlə, siz nə cür fikirləşirsiniz? Bəşəriyyət necə yarandı və ümumiyyətlə, insan necə yarandı? Aydın. Ümumiyyətlə, bütün dinlərin əsasında o durur ki, birincisi, insan niyə yaradılıb? Yəni, insan yaradılandan sonra bu sualları soruşa bilər ki, biz kimik, hardan gəldik, hara gedirik? Ümumiyyətlə, bütün fəlsəfi cərəyanlarda və yaxud da dinlərdə bu suala həmişə cavab axtarılır. Yəni, bu suala müxtəlif deyək ki, fəlsəfi dünya görüşləri özlərinin fikirləşdikləri, düşündükləri, dərk elədikləri formalarda cavablar verirlər. Amma bu cavabların konkret cavabını biz dində tapırıq. Din insanın niyə yaradıldığını, məsələn, Quran-ı Kərimdə Zariyyət surəsində Allah buyurur ki, biz cinləri və insanları ancaq mənə qulluq etsinlər deyə yaraddım. Yəni, insanın yaradılış məqsədinin ancaq Allaha ibadət olduğu bildirilir. Yəni, digər tərəfdən isə insanın necə yaradılması ilə bağlı. Məsələn, sizin verdiyiniz sualın özündə bir səhv var idi ki, hekayə deyirik, Adəm və Həvva hekayəsi. Sadəcə buna hekayə yox, hekayət deyirik. Niyə? Çünki hekayə olmayan hər hansı bir məsələnin də ortaya atılması ola bilər və yaxud da buna Quran dilində qissə deyirik. Yəni, bu hekayətlərlə bağlı belə məsələ var ki, bəli, ilk dəfə Allah Adəmi yaratdı, sonra Həvvanı yaratdı, sonra da insanların törməsi bundan sonra baş verdi. İnsanlar da maraqlandıran ən vacib məsələ də, məsələn, həmin o nəyə görə hekayədir? Çünki orada insanların çoxalma məsələsi ki var. Bəli. Ona həmişə, bilirsiniz də, ən həssas məsələ deyirlər ki, nətər oldu bu qədər, insan birdən-birə peyid oldu. İndi deyirlər, pərdələr məsələsi var, o vaxtı yəni qadağı yox idi, bazı qadışı məsələtləri. Yəni, başa düşün, nəyi demək istəyirsiniz? Yəni, bu məsələdə iki fikir var. Birinci fikir odur ki, və əsas qəbul olan, bəli, Adəm və Həvvanın övladları ikiz dünyaya gəlirdi, həmin o ikiz dünyaya gələn övladlardan qızla oğlan, digər qızla oğlanla çarpaz şəkildə ailə həyatı qururdu. Yəni, bunun da cavabı verilir ki, bir məsələ ilə bağlı haramı qoyan Allahdır, hökmü verən Allahdır. Bir insanın, deyək ki, bacısı ilə, qardaşı ilə, məsələn, indiki dövrdə evlənməsi qəti şəkildə haram idi, ilkin dövrdə isə bu halal idi və s. Amma digər tərəfdən belə bir iddia, fikir var ki, Allah Adəm və Həvvanın timsalında ilk insanın yaradıldığını qeyd edir, amma bununla yanaşı Allah eyni Adəm və Həvva kimi yeryüzündə başqa insanlar da xəlq eləmişdir. Yəni, bu Quranda bu vaxtı mənim Yəni, bu dediyimiz məsələlərin kökü, buna iki dənə fikir çıxarılır. Qurandakı baş verən bu Adəm və Həvva hadisəsindən iki fikir çıxarılır və alimlər ikisini də qeyd edirlər. Çünki birinci tərəfdən o bacı-qardaş məsələsindən fərqli yanaşılır. İkinci tərəf isə deyir ki, bəli, Allah sadəcə olaraq bir insan
tək o Qurana bildirir ki, si tək bir anadan və atadan yaratdı. Yəni digər tərəfdən deyilir ki, başqa tərəfdən də belə insanların olması, Adəmlə Həvva göndəriləndən sonra, onların uşaqları olandan sonra digərlərindən ailə həyatı qurması üçün heç bir maniyə yoxdur. Bu anlayış mövcuddur. Yəni bir şey deyim ki, bu təkcə İslamın gətirdiyi bir məsələ deyil. Bu Tövratda da eyni hadisə ilə qarşılaşa bilərsiniz. Deyək ki, İncildə də eyni hadisə ilə qarşılaşa bilərsiniz. Bəli. Biz İslam aliminin ona görə məsələn ilahiyyatçını dəvət eləmişik ki, İslam bu sənalı kitabların ən sonuncusudur. Bəli. Və orada ən son Quranı demək istəyirsən. Quranı və ən son nəticə, yəni orada qeyd olunmuş ki, sonuç budur da. Bəli. Amma məsələn orada düz insanlar, yəni Adəm Həvvadan da başqa yenidən insanlar yaradılmışdı da. Yəni bu haqda Quran xəbər verir də, xəbər verir. Xeyr, bilirsən necədir? Quran-ı Kərim əsas prinsipləri verir. Qardaşlıq məsələsində bir dənə orada mən qeydə rast gəldim ki, orada deyir ki, artıq insanlar var idi. Amma sizə bir şey deyim, Habil və Qabil adı Quran-Kərimdə çəkilmir. Yəni bu sadəcə olaraq Adəmin övladlarından söhbət gedir. Bu adlar peyğəmbərimizin hədislərində qeyd olunur. Yəni oradan gəlinən nəticə etibarilə odur ki, İslam dini həmişə hər bir məsələdə olduğu kimi əsas prinsipləri verir. Bu prinsiplərdən çıxarılan nəticələri daha sonra deyək ki, peyğəmbərlər insanlara çatdırırlar və yaxud da alimlərin oradan çıxardıqları nəticələr hesabına bu məsələləri izah edir. Səmavi dinlərin müqəddəs kitablarından örnəyə alsaq, yaradılış haqqında yazılanları incələsək, görərik ki, sözü gedən üç böyük kitab eyni hekayədən danışır. Sadəcə bu hekayələrdə müəyyən fərqlər var. Tövrata görə Tanrı dünyanı 6 günə yaratdı. İlk gün nur, işıq yaradıldı. İkinci gün Tanrı göyü, səmanı yaratdı. Üçüncü gün Tanrı torpağı və bitkiləri yaratdı. Dördüncü gün Tanrı günəşi, ayı və ulduzları yerləşdirdi. Yaradılışın beşinci günü Tanrı heyvanları yaratdı. Altıncı gün Tanrı digər heyvanları da yaradaraq onlarla yanaşı insanı da yaratdı. Öz simasında bir insan. Kişi və qadın olmaqla. Yeddinci gün isə Tanrı istirahət etdi. Tanrı insanı yaradanda onun üzünə üfürdü və ona həyat nəfəsini verdi. O, insanı Edem bağında, cənnətdə yerləşdirdi. Beləliklə, Tövratın yaradılışdan bəhs edən bölümü dünyanın və insanın yaradılışını belə təsvir edir. Bəs görəsən, digər səmavi kitablar yaradılışı necə təsvir edir? Bu haqda bir azdan. Deməli, baxır, bu dünyanın yaradılışına münasibət çox asan sual deyil və bunun cavabı da asan deyil. Yəni, baxır, bu məsələlərin hansı kontekstdən izahın verilməsi. Məsələyə elmi kontekstdən biz yanaşdıqda, onda biz mövcud olan varlığın müəyyən belə təbiət qanunları prinsipləri əsasında, onun daxilində bu məsələlərin qurallarını axtarmalıyıq. Yəni, mövcud olan varlıq üç əsas prinsip əsasında formalaşır, üç prinsipə tabidir. O prinsiplərin biri mövcud olma, yaranma, yəni doğulma, ikinci yaşama prinsipi, üçüncü məhv olma prinsipi. Yəni, bəşəriyyət də daxil olmaqla tüm mövcud olan varlıq, cansız, canlı və cansız varlıqlar bu qanunlara tabidir. Yəni, bəzən yerin bir planet kimi əbədi yaşayacağı haqqında təsəvvürlər də bu günləri aktualdır. Bu günləri bu məsələlərlə bağlı kifayət qədər müzakirələr getməkdədir. Amma bu prinsiplərin qanuna uyğunluğunu dərk edən insan bilir ki, yəni əgər bu fizika aləm, bu materiya mövcud olubsa və bunun müəyyən mənada bir inkişafının son nəticəsi olaraq onun məhv olması və dağılması prinsipləri də var. Qaldı ki, konkret olaraq yerin yaranması 5 milyard il bundan öncə yaranıb və yer biz elə təsəvvür edirik ki, yerdə olan canlı və üzvü aləm yerin üst qatı həmin elə dövrdə formalaşır. Ancaq biz tədqiqatlarda görürük ki, yerin formalaşma mərhələləri
müxtəlif məhəllərdən, müxtəlif eralardan və eonlardan keçərək indiki mərhələyə gəlmişdi. Əsas törəmə var və sonrakı törəmə. O, məsələn, ilk startdan insan yarandığı ana qədər 6 gün keçib, deməyənə gəlir. Yəni milyonlarla vaxt zaman keçib. Yəni dünya yaranandan əlbəttə ki, dünyanın 5 milyard il yaranışı, yəni ilkin dünyanın yer kürəsinin nüvəsi formalaşır və onda onun üst qatları formalaşıb, sıfırlar formalaşıb. Yox, ondan əvvəl üst mantiyada, alt mantiyada nüvədən sonra bunlar formalaşır. Yəni nüvədir, onun mantiya qatıdır. Ondan sonra sıfırlar, ondan sonra sıfırlardır, qranitdir, qneys təbəqəsidir. Ancaq biz burada bir şeyə diqqət eləməliyik ki, üzvü aləmi yaradan müəyyən deyək ki, yerin inkişaf prosesində müəyyən faktorlar üzə çıxır. Biz bəzən belə ibtidai təsəvvürlər mövcuddur ki, yerdə canlı aləm birdən-birə mövcud olubdur. Yerdə canlı aləmin mövcud olması üçün, ibtidai deyək ki, onun varlığının mövcud olması üçün milyonlarla illər keçib. Və bu illər ərzində yerin üst təbəqəsinin formalaşmasında, konkret olaraq tutalım ki, torpaq qatının formalaşmasında milyonlarla il keçib və bu törəmə qatdır. Yəni sonradan törəmə qatdır. İndi bəzi belə mənbələr var ki, ulduz yağışları nəticəsində, meteorit yağışları nəticəsində o torpaq qatının əmələ gəlməsi və humus qatının əmələ gəlməsi. Humus qatı bilirsiniz ki, torpaq qatında inkişaf edən bir təbəqədir. Və humus qatı, yəni indiki deyək ki, canlı hüceyrələrin ölməsi nəticəsində, məsələn, elmdə belə bir yanaşma var ki, 100 ildə humus qatında 1 sm deməli artım müşahidə olunur. Yəni torpaq qatında konkret olaraq desək, 1 sm artım müşahidə olunur. Və yerin inkişaf tarixində, o geoloji tarixdə biz sonradan bu canlı və ibtidai onurların meydana gəlməsi, ondan sonra inkişaf dövründə müxtəlif deyək ki, suda quruqda yaşayan heyvanların meydana gəlməsi, məməllərin meydana gəlməsi və bunun inkişaf qanunu olaraq deyək ki, insanın bir deyək ki, sinif kimi təbəqələşməsi və deyək ki, dünyada artımın olmasını biz müşahidə edirik. Yəni biz bu məsələn dünya əgər yer kürəsi belə deyək 5 milyard il öncə yaranıbsa və insan təxminən məsələn elmi araşdırma nəticəsində bilirsiniz və bu insan neçə vaxt yəni mövcuddur? Neçə milyon ildir? Ümumilikdə. Hal-hazırda bizim əlimizdə olan materiallara görə 2 milyon il bundan öncə bilirsiniz ki, yəni mən məsələyə elmi kontekstdən yanaşıram. Bilirsiniz ki, elmin özünün metodu var, metodologiyası var. Elm əldə olunan materiyanın materialları süzgəcdən keçir, analiz edilir və sonda qərar verilir. Tanzaniyada və Kenyada tapılan insan qalıqlarını deməli 2 milyon yaşı var. İnsan qalıqları deyəndə nə nəzərdə tutursunuz? Yəni onun skeletini. Bütün skeletdə olur. Bəli. Bəs azıq mağarasındakı nə idi? Çox üzr istəyirəm bu məsələyə. Mən bir tarixçi kimi, yəni istirəm münasibətimi bildirim. Məhəmməd müəllimin qeyd etdiyi kimi, təxminən 2 milyon il əvvələ aid olan və Tanzaniya və Kenya sərhəddində yerləşən Olduvay pərəsi adlanan yerdə təxminən 80 il bundan əvvəl aparılmış arxeoloji qazıntılarda dünyada bu vaxta qədər məlum olan ilk insan qalıqları üzə çıxarılmışdı. İndiki insan quruluşu nasıl fərqlənir? Bəli, fərqlənir. Mən burada nəyi demək istəyirəm? İnsanın, müasir insan tarix elmində, daha doğrusu arxeoloji elmində Homo sapiens adlanır. Homo sapiensə qədər insanın inkişafı, daha doğrusu yer üzündə insan və ya insana bənzər varlıqların mövcud olmasının iki böyük mərhələsi olmuşdur. Bunlardan birinci mərhələ arxantroplar adlandırılır. Bəli. İkinci mərhələ isə paleantroplar adlanır. Paleantropların ən məşhur nümayəndəsi neandertallar hesab olunurlar. Elşad müəllim azıq mağarası ilə bağlı soruşdu. Azıq mağarası arxantroplar qrupuna aiddir. Təxminən 350-400 min il əvvələ aiddir və yalnız orada alt sənəsi, 18-20 il ömür sürmüş bir qadının alt sənəsi yalnız oradan tapılmışdır. 1968-ci ildə Məmməd Əli Hüseynov tərəfindən. Neandertallar isə təxminən 100 min il bundan əvvəldən başlayır və təxminən Neandertallar haqqında onu istədiyim ki, bu vaxta qədər, daha doğrusu 15-20 il bundan əvvələ qədər, hətta mən özüm üniversitədə oxuyan vaxtlara qədər, 90-cı illərin ikinci yarısında, belə bir fikir mövcud idi ki, elmdə Homo sapiens Neandertalların evolüsiyası
sonrasında bəli ortaya çıkmıştır. Ama son 15 ildə təxminən aparılmış araşdırmalar sübut etdi ki, Homo sapiens Neandertalın bioloji varisi ola bilməz. Alimlər müxtəlif dünyanın müxtəlif yerlərində Neandertallara aid insan skeletlərini, hətta qan izlərini üzə çıxartdılar. Deyək ki, Neandertal vəhşi heyvanla vuruşan zaman yaralanıb, onun əlinin izləri qalıb mağaranın deyək ki, divarında və yaxud da müəyyən əşyaların üzərində. Həmin o qan izlərini analiz edərək müasir insanın, yəni Homo sapiens adlanan müasir insanın qanı ilə müqayisə etdilər və belə bir çox o vaxta qədər fantastik sayılan nəticə ortaya çıxdı. Məlum oldu ki, əgər bir Neandertal kişi ilə Homo sapiens qadın evlənmiş olsaydılar və yaxud da tam tərsinə bir Homo sapiens kişi ilə Neandertal qadın evlənmiş olsaydılar, onların övladı dünyaya gələ bilməzdi, mümkün deyil. Bunların qanları buna izin vermir. Yəni, nədir ki, müxtəlif deyək ki, heyvan növləri arasında... Bəli, bəli, bu imkan vermir. Ona görə də Neandertallar Homo sapienslərin bioloji varisi sayıla bilməzlər. Ola bilər mən bir və çox üzr istəyir, Eşad müəllim, ikinci faktı da mən deyim. Və bu vaxtda hesab olunurdu ki, deyək ki, Homo sapiens 40-45 min il bundan əvvəl ortaya çıxır. Və ilk nümunəsi də Fransada, deyək ki, tapılıb. Hələlik, yəni, ən birinci Homo sapienslər Fransa ərazində. Və belə bir fakt ortaya çıxdı ki, Neandertallar Homo sapienslərin dünyaya gəlməsi ilə dərhal yox olmayıblar. 20 min il, fikir verirsiniz, 20 min il ərzində eyni dünyada həm Neandertallar mövcud, həm Homo sapienslər mövcud. Və bunların arasında mübarizə olub. Yəni, həyat uğrunda mübarizə. Və nəhayət təxminən 20-25 min il bundan əvvəl Neandertallar tamamilə sıradan, yəni bu mübarizənin ucu tamamilə sıradan çıxıblar. Və ondan sonra alimlər belə bir fərziyə ortaya atdılar ki, müxtəlif dünya xalqlarının dilində olan Qulyabanı anlayışı bizim əcdadlarımızın Neandertal haqqında təsəvvürləridir ki, müasir zamana qədər də gəlib çıxmışdır. Yəni mən bu dediyim yəni faktlar son dövrdə aparılmış bu deyək ki, arxeoloji qazıntılar və s. və bu da eyni zamanda yəni bir faktda deyim ki, bu da eyni zamanda yəni o təkamül həzəriyyəsini bir qədər belə deyil, zərbə altında qoyur. Niyə görə? Çünki Homo sapiens də Neandertalların və ondan əvvəlki insana bənzər məxluqların evolüsiyası sonrasında meydana çıxmayıb və... Törəməsi dövrdə ümumiyyəsi. Bəs nəyin törəməsi? Daha doğrusu, kimin törəməsidir ondan Homo sapiens? Bu məsələni hələ elm aydınlaşdıra bilmir ki, onda yeryüzündə əvvəl mövcud olan varlıqlardan hansının törəməsidir Homo sapiens? Mən bir məsələ aydınlaşdıra gətirəm. Yəni, bu günlər, indi burada qeyd edilən iki şəxsində qeyd edilən məsələ tamamilə təkamül nəzəriyyəsinə əsaslanan fikirlərə sadəcə olaraq bir təşarı xüsusiyyətindədir. Nədir? Çünki heç bir canlı, məsələn qeyd elədik Homo sapiens, Homo sapiensdən bəri gedir. Homo erectus, Homo habilis, Homo sapiens və yaxud da Neandertallar. Bunlar əslində hamısı eyni dövrdə yaşamış, indi insana bənzər canlı deyilən, əslində isə əvvəllər insanın meymundan törəməsi anlayışa hakim idi. Sadəcə son dövrlər müəyyən deyək ki, elmi inkişaflar olduqca, bu məsələdən çıxılmaz vəziyyətdə qaldıqca, insana bənzər canlı, insana bənzər canlı nədir? Yəni, bu günlərin bəzən əfsuslar olsun ki, bizim orta məktəblərimizdə də tələbələrimizə, şagirdlərimizə sırınan, demirəm öyrədilən, sırınan bu anlayışın nəticəsi heç də elm deyil. Bu sadəcə olaraq bir nəzəriyyədir. Bir hekayə məsələsidir, deyim. Məhəmməd bəyəndə dediyi kimi, məsələn, yer kürəsi 5 milyard il əvvəl yaranıbsa və bu proses milyon illər davam edir. Aha, yəni, vulkanların püskürməsi və s. və ya axırda bu son vəziyyətinə gəlməsi yer kürəsi sonradan insan artıq mövcuddur. Siz demək istəyirsiniz o dindən bir misal üzr istəyirəm. Bir misal gətirirsiniz 6 gün məsələsi. 6 gün məsələsi. Mən amma ancaq bir şey özümdə fikirləşib tapmışam ki, Tanrı dərgahında bəlkə də bir gün milyonlar bunu. Bəlkə yox, Quran kəlimdə konkret ayə var ki, sizin yanınızda olan bir gün, məsələn Allah yanında 1000 gün olar. Amma bir yəni, şey var da, ki, oradakı 6 günə yaratdı. Bu insana deyir axı. Yəni insan, bilirsiniz necədir? İnsanın oradan qavrayacağı, ortaya çıxaracağı nəticə nədir? Yox, orada yəni, insana müraciət olunur. Əlbəttə ki, 6 insana müraciət olunur. Allah da yenə insana müraciət olunan Quranda başqa ayədə deyir ki, sizin yanınızda olan bir gün Allahın yanında 1000 gün kimidir. Məsələn, Allahın yanında olan bir gün sizin yanınızda olan 1000 il kimidir. Size bir şey deyin. Mesela onunla bağlı konkret olarak Einstein'in nisbilik nəzəriyyəsi var.
Yani bu nisbilik nəzəriyyəsinə görə bu günlərim, deyək ki, bizim yer kürəsində olan bir sutkada olan 24 saat, deyək ki, Marsda və yaxud da digər yerdə 36 saat ola bilər. Yəni bunu nə ilə əlaqələndirəcəyik? Və yaxud da işıq sürəti. Deyək ki, bir gün 300 min sürət olduğu deyilirdi və bu günlərin bəzən 500 min sürətlə. Məsələn, Marsın gün məsələsi onun öz orbiti, oxu ətrafında fırlanması ilə alaqalı. Yəni, müəyyən... Amma məsələn, o qədər fərqin olması, məsələn, o artıq... Yəni, sizə bir şey deyim də, bu günlərim elm konkret olaraq ortaya hələm qoymayıb ki, konkret olaraq kainat nə vaxt yaranıb, nə qədər yaşı var, hansı formada... Yaradılışla bağlı... Digər yanaşmalara keçməmişdən öncə, səmavi dinlərin yaradılışla bağlı yanaşmalarını gözdən keçirib, ekonlaşdırmaq qərarına gəldik. İslam dininə görə yaradılış. Quran-ı Kərimdə yazılanları nəzərə alsaq, Tanrı bəşəriyyəti 6 günə yaradıb. Adi çamurdan yaratdığı, və ona üfürərək ruh verdiyi ilk insanı isə Adəmdir. Allah yaratdığı bəndələri ona ibadət etmələri üçün yaratdı. Onların yaşamasını və qidalanmasını təmin etməkdən ötürü heyvanları və bitkiləri yaratdı. Eyni zamanda Quran-ı Kərimdə Tanrının yeryüzünə dağları yerləşdirməsi, ulduzların onun nəzarətində olması, gecə və gündüzün, eləcə də bütün kainatın Tanrı tərəfindən, Allah tərəfindən yaradılmasından bəhs edilir. Ümumiyyətcə, səmavi dinlərdə yaradılış hekayələrinin ana xətti eyni olduğu üçün, dini yanaşmada yaradılış demək olar ki, hər kəsə tanış olan bir mövzudur. Quran-ı Kərimə görə, Tanrı dərgahında bir günün insan oğlunun 1000 və ya 50 min il olduğunu nəzərə alsaq, bunu söyləmək olar ki, 4.5 və ya 15 milyard il mövcud olmuş yer kürəsi 6 min ilə və ya 300 min ilə yaradılıb. Bilirsiniz, məsələyə bir var dini kontekstdən yanaşırıq. Dini kontekstdən yanaşmaq həmişə əlçatan olur. Yəni, insanlar üçün dini müqəddəs kitablarda hazır cavablar var və ona görə insanlar o, deyək ki, kontekstdən çıxış edərək məsələyə bir mənalı şəkildə qəbul edib və fikir bildirirlər. Baxın, bəşəriyyətin inkişaf tarixində ilkin dünya haqqında təsəvvürlər, mifoloji təsəvvürlərə biz rast gəldik. Mifoloji təsəvvürlər. Yəni, yerdə baş verən hadisələr, geoloji proseslər, uçqunlar, dağıntılar, böyük məşəqqətlər, vulkan düşürmələri, zəlzələlər, göy gurultuları. Bunların qarşısında aziz qalan insan nə etməli idi? Qarşıya sual çıxır. Yəni, bu, belə deyək də, insana kənardan təsir edən bu fiziki hadisələr, bu təbiət hadisələrinin yorumu nədə axtarmaq lazımdır? Və mifoloji təsəvvürlər başladı inkişaf. Məsələn, əgər siz araşdırmalı aparsanız, baxarsınız ki, məsələn, Yunan mifologiyasında yerdə baş verən zəlzələni yerin öküzün üstündə olması və öküzün qədəbi ilə müqayisələndirilir. Zəlzələləri, daşqınları... Bəli. Yəni, bir mərhələ insan təfəkkürünün əlbəttə bu hadisələrə münasibəti hələ o səviyyəyə qalxmamışdı ki, insan təfəkkürü bu məsələyə elmi kontekstdən yanaşsın və elmi məsələyə elmi qiymət versin. İçində yaşadığımız uçsuz-bucaqsız kainat necə var oldu? Üzərində yaşadığımız dünya necə oldu ki, bizim üçün seçildi? Və ən nəhayət, insanın yaradılışı necə baş verdi? Bəli, bu suallar tarixin əvvəlindən bu yana insanların diqqətini çəkməkdədir. Yüksək məntiq və ağılla bu sualları incələyən elm adamların gəldiyi ən son nəticəyi isə belə olmuşdur. Kainatdakı bütün nizam və quruluş, bütün kainata hakim olan üstün bir yaradıcının varlığının isbatıdır. Müasir günümüzə qədər bizə gəlib çıxan mif, hekayə və nəzəriyyələr sadəcə konkret cavabı olmayan
veya kifayet kadar boşluğu olan yanaşmalardır. Esil gerçeği ise gizli olandır. Bütün kudretlere sahip, göze görünmeyen Yaradan. Verilişim bu dəfədə sonuna çatsaq da, yaradılışla bağlı mövzu hələ davam edəcəkdir. Növbəti verilişlərdə isə təkamül və böyük partlayışdan danışılacaqdır. Yaradılışın şifrələri həyatın şifrələrində çözüləcəkdir.